Azərbaycan idmançıları ilə xarici ölkə idmançıları arasında əlaqələr gündən günə genişlənir. Son 2 ildə 20-yə yaxın xarici ölkənin idmançıları respublikamızın qonağı olmuşdur. Bu yaxınlarda isə şəhərimizə Macaristan idmançıları gəlmişdi. Budapeştin Yepitok və Bakının Burevestnik kollektivlərinin görüşü ot üzərində xokkeyin pərəstişkarlarını sevindirdi. Hər iki komanda oyuna inamla başladı. Meydança sahibləri daha fəal oynayırdılar. Qonaqlar da öz növbələrində tez-tez sürətli əks hücumlar keçirir, bakılların qapısı ağzında təhlükəli vəziyyət yaradırdılar. Gərgin idman mübarizəsi şəraitində keçən görüş 3-2 hesabı ilə həm yerlilərimizin xeyrinə qurtardı. Belə maraqlı görüşlər, keçirilən birgə məşqlər, gəzintilər idmançılar arasında dostluğu daha da möhkəmləndirir.